Hətə dostlar, deməli bizim video blogda təxminən 3000 nəfər abunəçi var və bu abunəçilər sağ olsunlar, mütəmadi olaraq mənə yazı yazırlar. Məsələn, ya Facebookda yazırlar, ya şəxsi ismarişdən yazırlar və çoxlu suallar verirlər də. Bu sualların kökündə ən çox verilən suallardan biri ondan ibarətdir ki, mənim filan biznes ideyam var və yaxud mən filan bir işi düşünmüşəm. Bu işi həyata keçirmək üçün mən nə etməliyəm? Ya sualın bir kökü belə olur ki, mənə investisiya lazımdır. İnvestisiyanı hardan tapım? Sualın bir kökü orada olur ki, mən nə etməliyəm? Sualın bir kökü olur ki, mən hansı sahədə çalışmalıyam və s. Bizim video blokda belə bir dənə post var. Bu arada o videomuz məncə ən çox baxış alıbdır. 22-20 neçəsə mində. Məncə o postu, orada belə bir yazı var, postun mahiyyəti bundan ibarət ki, yeni biznes qurmaq üçün ideyanı hardan tapmaq lazımdır. Biz o post boyu deyirik ki, yeni biznes üçün ideya sənin bildiyin sahədir. İndi bu günlərin mən istəyirəm sizə həmən dostların xətrinə və yaxud o dostlar bizə drive olublar bu video blog üçün. Sizə bildirim ki, yeni biznes qurmaq üçün mənim fikrimcə, əgər sizin biznesiniz investisiya tələb edirsə, və bu investisiya sizdə yoxdursa, mənim fikrimcə sizin düşündüyünüz biznes ideya bu ideya deyil, bu kapital istəyir. Yəni bizneslər müxtəlif sahələrə ayrılır da. Elə biznes olur ki, elə biznes ideya olur ki, onun kökündə ideya dayanır. Yəni ki, onu həyata keçirmək üçün sənin ideyan olmalıdır. Bir çox şirkətlər belə yaranıblar da. İşin kökündə bir çox şirkətlər ideyadan yaranırlar və dünyanın 99% bizneslər, hətta Forbes siyasına özünüz girin, baxın, görəcəksiniz ki, orada qurulan bizneslər investisiya köklü bizneslər deyirlər. O biznesləri şəxslər özləri yaradıqlar. 99% belədir. 1% var, buna deyirlər venture fondlar. Mən onlar haqqında məlumatlı deyiləm və inanın ki, onların iqtisadiyyatda payı o qədər azdır ki, yəni investisiya götürüb biznes qurmuş şirkətlərin sayı o qədər azdır. Adətən şirkətlər investisiya ilə qurulmurlar. Onların sahibləri o şirkətin fəhləsi kimi işləyir, fəhləlikdən başlayır, məcazi mənada da fəhləlik və artıq müəyyən kapital yaradır, o kapitalı hara qoyacağını da başa düşür və s. Bir sözlə, əgər sizin qurduğunuz biznes kapital ağırlıqlıdırsa və yaxud qurmaq istədiyiniz biznes, bu deməli sizin biznes deyil. Çünki kapital ağırlıqlı bizneslər kimlər üçündür? Kapitalı çox olan insanlar üçün. Bəs zəhmət ağırlıqlı bizneslər kim üçündür? Gənc insanlar üçün. Deməli, gənc insan biznes qurduğu sahə sistematik sahə olmalı deyil. Əgər o sahədə hər şey sistemlidirsə, hər şey aydındırsa, məsəl üçün, siz əgər mebel sahəsində biznes qurmaq istəyirsinizsə, Azərbaycanda mebel bazarının tutumu deyək ki, 700 milyon manat deyək ki də. Bu 700 milyonluq bir sahədə sənin biznes qurmağın üçün əlbəttə sənin kapitalın olmalıdır. Ancaq sən düşünsən ki, mən internetdə hansısa bir formada mebel biznesinə girişirəm, internetdə mebel bazarının payı nə qədərdir? 1% deyil. Nədir? Bu avtomatik nə deməkdir? Bu demək ki, bu bazar sistematik bazar deyil. Deməli, bu bazarda gənc ruhlu insanlara ehtiyac var. Və ya avtomobil bazarı, 7 trilyardlıq bir avtomobil bazarı var. Sistematik bazardır da bu. Burada hər şey aydındır. Burada aydındır ki, Volkswagen Group kimdir? Daimler kimdir, BMW qrup kimdir, düzdür, çox sadədir də hər ki, təmərküzləşmiş biznesdir. Burada durub avtomobil istehsal, mənim super ideyam var, avtomobili belə düzətsəm, Mercedes-dən yaxşı olacaq, bu gülüncdür. Niyə gülüncdür? Çünki bu kapital ağırlıqlı biznesdir. Mən sizin hər birinizdə tövsiyə edirəm ki, o bizneslərdən yapışasınız ki, orada kapital ağırlıqlından çox intellekt və ya zəhmət ağırlığı var. Çünki sizdə nə varsa, onun üzərində işləməlisən də. O şey ki, səndə yoxdur, onun xəyalını niyə qurursan? Kapital ağırlıqlı bizneslər bu yeni biznes üçün uyğun deyil. Hər birinizə elə bizneslər tapmağı arzulayıram ki, o bizneslər sizin imkanlarınız çərçivəsində olsun. Bu biraz sərt səslənir, ancaq biznes sahibi başqasından biznes qurmaq üçün ideya istəyirsə, deməli, hələ biznesi hazır deyil. Sizinlə söhbət eləmək çox xoşdur. İşlərinizə uğurlar arzulayıram.